Yenə dostlar, Xırdalan şəhərinin əla bir yerindən sizlərə şəxsi mülk təqdim eləyəcəyik. Tam şəxsidir. Özünə məxsus tikinti işləri aparılıb, 2 mərtəbə 4 otaq yaradılıb dəyərli dostlarımız. Xırdalan şəhərinin əla bir yerində 5 nömrəli məktəbin tam yaxınlığında 2 sot torpaq sahəsinin üzərindədir. Torpağın da çıxarışı var, evin də çıxarışı var. Kreditlə satılmır. İpoteka ilə krediti qarışdırmayın dəyərli dostlarımız. 155 min manat təşkil edir. İstənilən asan xidmət və notarius mərkəzlərində alqı-satqı etmək mümkündür. Evin üst fasadı qabançıq daşlarla örtülüb, sərbəst şəkildə də həyətyanı sahəsinə bir neçə avtomobil daxil etmək mümkündür. Həyətyanı sahəsində cüt səy əkmək üçün yerləri var və mülkün dörd bir tərəfinə keçid etmək olur dəyərli dostlarımız. İstilik sistemi kombidir. Bütün otaqlarda xəttləri çəkilib, radiatorları bağlanılıb, mətbəx mebeli yığılıb, sanitar qovşaq yığılıb, tamamilə hazır vəziyyətdədir. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx sahəsi, sanitar qovşaq. İkinci mərtəbədə 3 yataq otağı və dəhlizdən eyvana keçid xodu. Keçək ümumi evin həyətyanı sahəsi və üst fasadı ilə tanışdıqdan sonra evin daxilinə doğru. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub zəng edə bilərsiniz. Bismillah eləyib evin içərisinə daxil olmuşuq dəyərli dostlarımız. Girişdən solda evin qonaq otağı, mətbəx sahəsi və sanitar qovşaq yerləşir. Sol əldən başlayaq tanışlığa. Evin qonaq otağı ilə sizləri tanış eləyirik. Pərdələrinə kimi asılıb, tamamilə hazır bir vəziyyətdədir. İstilik sistemi radiator vasitəsilə qızdırılır. Burada yerləşir evin mətbəx sahəsi. Ev sahibi tərəfindən mətbəx mebeli yığılıb, tamamilə hazır vəziyyətdədir. Sanitar qovşaqdır, tam təchizat, bütün aksesuarlarına kimi quraşdırılıb, tamamilə hazır vəziyyətdədir. Qanuni cüt daşla inşa olunmuş sizlərə bir mülk təqdim eləyirik. İkinci mərtəbənin çıxışındayıq. Dəyərli dostlarımız, taxta pilləkən vasitəsilə dəhliz vasitəsilə otaqlara bölgülərdir. Dəhlizdən eyvana keçid xodu. Solda yerləşir yataq otaqlarından biri. Bütün pəncərələrin qarşısı sərbəst şəkildə açıq vəziyyətdədir. Siz də mülkünüzü satmaq istəyirsinizsə, səhifədə qeyd etdiyimiz nömrə ilə əlaqə saxlaya bilərsiniz. İkinci mərtəbənin ikinci yataq otağı ilə sizləri tanış eləyirik. Dəyərli dostlarımız, pəncərəsi öz həyətyanı sahəsinə baxır və sonuncu olaraq ikinci mərtəbənin üçüncü böyük yataq otağı ilə də sizləri tanış eləyirik. Qiymət şəxsi mülkümüz üçün 155 min manat nəzərdə tutulub. Real alıcılara ev sahibi tərəfindən endirim nəzərdə tutulub. Səhifəni bəyənib like etməyi unutmayın. Sağ olun, sağlıqla qalın.